məktəb direktorunuzun sizə qarşı etdiyi ən pis və ən yaxşı hərəkət hansı olub? Ən pis hərəkət bir dəfə mənə göndərmişdi mağazına limon almağa, mən də gedib limonat almışam. Qonşumuzdur, qohumdur direktor, ona görə işin demədi. Ümumiyyətlə, məktəbdə sizdə təlim, tərbiyə hər şey qaydası nə olur? Yox. Yox? Hansı məktəbdə adını çəkə bilərsiniz? 24 nömrəli. Amma çox yaxşı, bizim məktəb çox yaxşı məktəbdir, belə düşün. Sağ olun. Hələ ki, nə pis eləyib, nə yaxşı. Esnə eləyib. Ümumiyyətlə, məktəbinizdə problemlər var. Məktəbdə oxumam, 15 sətdə oxumam. Yox, yəni oxuduğunuz məktəbdə də, orta məktəb problemlər olur. Yox, yox, şükür Allah olmur. Olanları olub, amma bizə olmur, esnə. Çox sağ olun. Sağ olun. Esnə, otağında danlayıb. Həmçisi bu olur. Hə. Yaxşı nə eləyib? Yadımda deyil. Ümumiyyətlə, sizin məktəbdə problemlər olur, deyil? Yox, olmuyor. Ən pis hərəkət, ən pis hərəkət olmuyor. Ümumiyyətlə, yersiz döymək, məktəbdən qovmaq, pul yığmaq. Mən məktəbə çox olmamışam deyən, hə, yəni getməmişam deyən, o instruktorumu görməmişam. Ümumiyyətlə, sizin məktəbdə problemlər yaşanıb? Hə, ancaq qayıb söhbətdir, məktəbə də gedə bilmirəm. Belə başqa problemlər olmayıb? Başqa problemlər getməmişəm ki, olmayıb da. Məsələn, eşitmirsən əxlaqsızlıq olsun və müəllimlər şagirdlərə qarşı pis hərəkətlər eləsin? Hə, olur. Olur. Hə. Hansı məktəbdir? Mehdiabadda. Çox belə pis hadisələr baş verir, Mehdiabad qəsəbə. Elə orada bir dənədir məktəb, onun nömrəsini bilmirəm. Mehdiabad tam orta məktəb qəsəbəsidir, başqa etsin. Çox sağ ol. Sağ ol, qədərəm. Mən qarşı bir səhkət olmuyum, sağ olsun. Ümumiyyətlə, başqa şagirdlərə qarşı olur, eşitmirsən belə? Yo, görməmişim. Hər şey qaydası olur? Hər şey qaydası olur. Hansı məktəb? 36 nömrəli. Çox sağ ol. Yaxşı hərəkəti, yəni bizə qiymətdə havaya yazılması idi, orta məktəbdə. Ən pis hərəkətdə hamımızı birbaşa göndərməsi idi. Sinifdə hamımızı bölməsi idi. Siniflər bölməsi. Başqa, ümumiyyətlə, əxlaqsız hərəkət, belə bir şeylər yaşanıb sizin məktəbdə? Yox, bizə yox. Bizə qoymurdular. Yəni elə belə öbür sizə qoymurdular. İki qadağa qoymuş. Təhsil nəzarəti ciddi nəzarət edirdi. Yəni qoyulmur. Yəni hər şey normal təlim. Bəli. Hansı məktəbdir? Adı 192 saylı tam orta məktəb idi. Bakı şəhər Zabət qəsəbəsində. Ən yaxşı hərəkət dəstən qaçmışdım, bağışlamışdım. Ən pis hərəkət valla yadımda deyil. Yəni ümumiyyətlə sizin məktəbdə pis hərəkətlər olurdu. Yəni necə yəni? Problem yaşanırdı məktəbinizdə. Olurdu, hə, arada olurdu. Adını çəkə bilərsiniz məktəbin hansı məktəbdir? 45 nömrəli məktəb. Oradan salam deyirəm çoxlu, müəllimlərin hamısına da təşəkkür edirəm.